الأخار قاني إذا رجل نار ميداني حسين بازون قربان باشوناني سنن سدى يارون صاخ بي ايارال قردجة سنن سدى يارون صاخ بي الله يشهد يابار إلمسن تمامي نيز بوغ بيزن أبام بو سير يوغ بي إلا أبارا قلب جوي جلم باغون وريدي حسان سن غملي صغون وريدي نيا سنة ارهدن اخبر بلان مجر ارهدن حسين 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 أي حسين حسين أساساً اسمه المحبة سليب دلر زاكر الله حسين إن شاء الله دوزات الله تمام روزلر جزسن Olmaz Zeynep Adikele Gözyaşı olmuyor Zeynep alem sana kurban ay hanım Hacı Mehdi Mehbet selevdiler Heyyete Zeynep'in yunu muntezirden Hanımın ətrin gətiriblər əyyəddən Zeynəbə iki yerdən Nənə dağı vırıldı qəlbinə Sizin əzizim buyurdular oxuyama Bir yol dört yaş deydi Nənənin tabutuna parıydılar mənzildən Soğumuşam sənə Tabutə bağıb deyirdi Zeynəb Sin öndə yara hara gedirsən Qal bu gecədə bizə qonaq ol Qurbanın oğlum hara gedirsən Biri budur daha Biri haradı nənə Dağı vırıldı qəlbinə Elə ki gördülər Allah Oş yaşda zəran rügəyəni qəbrə qoyan Zeynəb Elə bir dəfə dedi səndən Doyam mürəm Səni qəbrə qoyam mürəm Balam can səni görəndə nənəm zəra Yadıma düşəydi bala Düşəydi bala Ben de okuyayım asasın, hardan okusun Bu xeyyersen Hay ay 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 Yannam gəm və Çox elədim bir gecə şeyvən
İllət xəbər aldım, niyə çox nalə edirsən? Ahistə qulağımə dedin, əmmə acanmə. Acından öldürdülər bala. Eyvah! Mən Hüseynəm, kim mənə sari götürsə bir qədəm. Min qədəm gəlləm, yəqin ümid var olsun mənə. Paç azadarım və ya zəvvarım ölsə qormasın. Qəbrinin əvvəl şəbində intizar olsun mənə.